Bu cür maşınları biz xaricdə, hər hansı bir sərgilərdə və yaxud da ki, rali yarışlarında görərdik. Amma bu dəfə biz xaricdə deyirik, elə paytaxt Bakıda. Bəli, bu avtomobil ölkəmizdə yığılıb, özü də ki, hər hansı bir zavodda deyil. Bu maşını 25 yaşlı gənc öz həyətində, öz qarajında yığıb. Bir dəfə bu avtomobili minəndə nə istər keçiririz, bir də partiya beləyər, ya qabağa gedməkdəsə arxaya gedəcəyim. Fikirləşmirdim, sadəcə qabağa sürmək. Süphan Sadıqov həyatının 3 ilini bu işə, yeni idman avtomobilinin yığılmasına həsr edib. İllər və əziyyəti ilə yanaşı 18 min manata yaxın pul da sərf edib. Avtomobil həvəsi onu hədəfinə aparıb. Dəmir işə əziyyətli idi. Belə də qabaq hissəsi hamısı əldə düzəlibdir, ona görə detalları tapmaq çətin idi. Hər bir maşın hissələrindən var da demək olar ki. Məsələn, hansı maşınlardan istifadə edəm? Qabaq hissəsində, məsəl üçün, VAZ 2106 var, sonra BMW var, Mercedes var, motosiklet var. Mühəriki? BMW-dir, BMW motor. Deməli, 1.8-dir motor. Bəli. İxtiracı deyir ki, əsas olan başlamaq idi. İlk olaraq mühərrik alınıb, sonra təkərlər, sonra da yavaş-yavaş digər detallar. Gənc həvəskarın ideyasına böyük maliyyə itkisi olduğuna görə valideynləri qarşı çıxıblar. Ancaq o, məqsədindən dönməyib. Sürəti saatda 200 km çatan maşını indi sahibi filmlərə, kliplərə, reklamlara çəkdirməklə gəlir əldə etmək istəyir. Sənədləri olmadığı üçün digər məqsədlərlə istifadəsi mümkün deyil. Müraciət eləmişəm, sadəcə bu heç bir standartlara uyğun olmadığı üçün. Təkən üstü bağlı olmalıdır, məsəl üçün stop olmalıdır. Bunlar olmadığına görə standartlara uyğun deyil. Ona görə sənədi konkret edirlər ki, mümkün deyil. Adiyyəti qurmaqdan.